Simmetriya. Təbiətdə simmetriya ait çox sayılı nümunələr var. Siz də ətrafı gördüklərinizi diqqətlə müşahidə edin və simmetriya ait yeni nümunələr tapın. Əziz uşaqlar, gördüyümüz kimi bu şəkillərdə bu qırmızı xətt simmetriya oxudu, gördüyünüz kimi. Və burada biz əgər şəkilləri həmin ox boyunca qatlasaq, şəkilin bir hissəsi digər hissəsinin üzərinə çözəkdir. Yəni siz artıq simmetriya ait biliklərə maliksiniz. Aşağıdakı modellərin digər yarısını qırmızı xəttə görə simmetrik tamamlamaqla dəftərinizdə çəkin. Gəlin görə bu məsələ necə həllini tapır. Gördüyünüz kimi bizə verilmiş bu hissə, deməli simmetriyası bu hissə olur şaqlı oxa nəzərən. Burada isə üfqi oxa nəzərən simmetriyadan söhbət gedir. Burada da şaqlı oxa nəzərən simmetriyadan söhbət gedir. Aşağıdakı fiqurların simmetriya xəttini çəkin. Hansı fiqurun simmetriya oxu yoxdur? Hansı fiqurların birdən çox simmetriya oxu vardır? Göründüyü kimi burada bu düz bıçağının 2 simmetriya oxu var. Bu 5 bıçağının 1 simmetriya oxu var. Bu fiqurun 2-dən çox simmetriya oxu var. Kvadratın 4 simmetriya oxu var. Bu fiqurun isə simmetriya oxu yoxdur. Əlavə tapşırıq. Səbinə tikmə üzərində simmetrik naxışlar toxumaq istəyir. Səbinənin tikməyə vurduğu naxışları dəftərinizdə elə tamamlayın ki, tikmənin 2 simmetri oxu olsun. Bu tapşırıq. Demək, biz burada növbəti tapşırığımız, bu tapşırığı biz belə yerinə yetiririk. Gördüyünüz kimi burada bitkidir, heyvan şəkilidir, bitkidir, bitkidir, bitkidir. Bunların ox simmetriyasına malikdir birincisi, ikincisi ox simmetriyasına malikdir və bu şəkillə bu şəkil isə dönmə simmetriyasına malikdir. Bu yarpaqda aydındır ki, biz görürük ki, hansı nə malikdir? Deməli, ox simmetriyasına malik fiqurdur. Tapşırığımız belədir. Rəngli kağızlardan bərabər tərəfli və düz bıçaqlı üst bıçaqlar kəsib hazırlayın. Onların dönmə simmetriyasını rəngli kağızların kömək ilə modelləşdirin və dəftərinizə yazın. Mən burada birinci şəkli götürürəm. 90 dərəcə döndərəndə belə bir hal alınır. Bir 90 dərəcə döndərəndə əvvəlki vəziyyət alınır. Və 360 dərəcə döndərəndən sonra əvvəlki vəziyyətinə qayıdır. Demək, sonra gəlirik burada. Deməli, belə bir tapşırıq var. Şəkildəki fiqurlardan hansının dönmə simmetriyası var? Aydındır ki, bunların birinin dördüncü halı dönmə simmetriyasına malik olan fiqurlardır. Dönmə simmetriyasını müəyyən edən əsas parametrlər hazırlanır. Dönmə simmetriyasının mərkəzi, dönmə bıçağı, üst-üstə düşmə sayları. Birinci şəkildə bu düz bıçaqlıdır. Bu düz bıçaqlını 90 dərəcə döndərdikdə bu vəziyyət alınır. Bir 90 dərəcə döndərəndə və görürsünüz ki, belə bir vəziyyətlər alınır və bu vəziyyət 360 dərəcədən sonra, yəni fiqur öz əvvəlki halına qayıdır. Və burada aralıqda üst-üstə bir dəfə heç olmasa düşür, ona görə dönmə sayılır. Bu tapşırıqları məsləhət görür ki, müstəqil həll edəsiniz. Önəli bizim burada tapşırıqlarımız var. Tapşırıqlarımız belədir ki, fiqurlardan hansılar ox simmetriyasına malikdir? 1, 2, 3, 4, 5. Bu isə ox simmetriyasına malik deyil. Burada deməli, mən hərflərin ox simmetriyasına, dönmə simmetriyasına malik olanlarını deyir, seçin. Mən burada deməli, sizin köməkliyinizlə, sizin iştirakınızlə mən belə bir, məsələn, götürürəm X-i. X hərfinin, bax, bu üfqi simmetri oxudur. Bu da, bu çəkdiyim şaqlı simmetri oxudur. Burada, məsələn, K hərfində üfqi simmetri oxuna malikdir burada.
Gördüğünüz kimi üfkün simetriyadır. Bu isə dönmədi. Buradan məsələn M hərfində şaquli ox simetriyasına malikdir. Beləcə də biz burada məsələn başqa hərfləri olanı simetriyası olanı V hərfidir götürmək olar və s. Əziz uşaqlar, deməli biz sizinlə demək simetriyaya aid biliyi təkrar elədik. Bu dərs kimi bunu sizə çatdırdıq. Deməli kanal aşağı hissəsində, kommentar hissəsində yaza bilərsiniz. Evdə qal, təhsildən qalma kampaniyasına qoşulun və onlayn sistemdən istifadə etməyi unutmayın. Sağ olun, gələn görüşə dək.